Tofiq Yaqoblunun azad olunması ilə bağlı hökumətlə aparılan danışıqlar ümidvericidir. Biz hamımız istəyirik ki, o azadlığa çıxsın. Bunu mətbuatda çıxlamasında Tofiq Yaqoblunun azadlığa çıxması üçün yaradılan işçi qrupunun üzvü hüquq müdafiəçisi Novella Zəfəroğlu Qaraqabax Kasi Tofiq Yaqoblunun həbsdən azad edilməsi ilə bağlı hökumətlə aparılan danışıqlar barədə danışarkən deyib. Hüquq müdafiəçisinin sözlərinə görə Hazırda işçi qrupunun digər üzvü Çingiz Qənizadə də bütün kanallara çıxış ələrək adiətiz üzrə danışıqlara başlayıb. Çalışırıq ki, bütün əhatəli insanlardan söhbətə bərax. Bu məsələnin apellyasiya məhkəməsində həll olunmasına çalışırıq. Əli Məmməd Muryev də bu məsələ ilə bağlı məşğuldur. Novelə Cəfəroğlu bildirib ki, nəticələr ümidvericidir. Millət vəkilləri Gödrət Həsənquliyev və Fazil Mustafa da Tofiq Əqəblovun azadlığa çıxması üçün çağırış edib. Hökumət daxilində bunu istəyənlər var. Hətta yapçı millət vəkili Milli Məclisin komitə sədri Siyavuz Şnoruzov da hesab edir ki, Tofiq Əqəblov Qaraqabğ qədisi oldu üçün həbsdə qalmamalıdır. Bəl, mən niyə həbs olunduğumu dəqiq bilirəm. Yəni aydın heç kəs səhv deyil. Hakimiyyəti tənqid elədiyimə görə, hakimiyyətə qarşı mürəzəb apardığıma görə, Azərbaycanda demokratik dəyişikliklər istədiyimə görə. Amma necə eləştdirdilər, çox ə, absurd, köntək bir hüquq seçdilər. Yəni ə, başqa metod seçə bilərdilər ki, mən günahsızlığımı sübut edə bilməyim. Məsələn, tutaq ki, belədir də. Tutaq ki, desəslənsən küçədə kiməsə bir dənə şillə vurubsan, Mənim də yanımda məni vurmadığını sübut edəcək bir şahid yoxdur. O da üzümə dura bilərdi və dövlət biz ona inanırdı.